Şəkidə Gənclər və İdman Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi və Gənclər Fondunun dəstəyi, Gənclərin Marifləndirilməsinə Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə karyera yolunda uğur əldə etmək istəyən gənclər üçün həyata keçirilən Gənclərin Məşğulluq Məktəbi 2 yaz düşərgəsi başlayıb. Panel müzakirə formatında baş tutan rəsmi açılış mərasimində çıxış edənlər gənclərə məşğulluğun təmin edilməsində dövlət tərəfindən yaradılan xidmətlər barədə məlumat verib, uğurlu karyera xəritəsi qurmaq istiqamətində öz tövsiyələrini bölüşüb, müasir çağırışlardan, rəqəmsal dünyanın gənclərdən tələb etdiyi bilik və bacarıqlardan danışıblar. Nəzərinizə çatdırmaq istəyərdim ki, 1000-dən çox gənc bu günlərin bu layihəyə müraciət ediblər. 600 gəncdən müsahibə götürülmüş və 120 gənc hal-hazırda düşərgəmizdə iştirak edirlər. Düşərgə müddəti 5 gün olacaq. Şəki şəhərində həyata keçirilir. Şəki Olimpiya İdman Kompleksində onlar müxtəlif fəaliyyətlərlə məşğul olacaqlar. Şəkinin tarixi ilə yaxından tanış olacaqlar. Ekskursiyalarda iştirak edəcəklər və sonunda gənclər mükafatlandırılacaqdır. Bu tədbir gənclərin məşğulluğunun təmini, gənclərdə yeni trendlərin aşılanması, onların deməli ölkədə həyata keçirilən və nəinki ölkədə, bütün dünyada həyata keçirilən ayrı-ayrı maraqlı sahələrə onlara aşılamaq, bunları isə biz masterclasslar vasitəsilə həyata keçirdirik. Onu da qeyd edeyim ki, biz Gənclər Fondu olaraq müxtəlif tərəfdaşlarla bu layihələri mütəmadi olaraq həyata keçirdirik. Bu layihə çərçivəsində gənclərə məşğulluqları ilə bağlı olaraq müxtəlif təlimlər keçiriləcək peşəkarlar tərəfindən, onlara CV yazılması, karyera planlanması və sair bu istiqamətdə təlimlər keçiriləcək. Eyni zamanda düşərgə formatında olduğu üçün müxtəlif ekskursiyalar, energizerlər təşkil olunacaq. Dövlət Məşğulluq Agentliyi olaraq biz həm bir çox layihələrin həyata keçirilməsini, gənclərin peşə yönümü, onların karyera planlamasını həyata keçirdirik. Bir çox layihələr icra edirik. Burada həm bacar layihəsini qeyd etmək olar, CV yarat layihəsi, alo karyer layihəsi və digər gənclər fondu ilə birlikdə gənclərin biznes emalatxanası və digər layihələri həyata keçiririk ki, inanırıq ki, bu layihələr çərçivəsində bizim gənclərimiz qeyd olunduğu kimi əmək bazarında öz fəaliyyətini dayanıqlı şəkildə formalaşdıra biləcəklər.